divara bir şəkil qoyub, tabutdu, içində də meyitdi. Ama böyle şəkil qoymazlar evə. Bu nə tablodur, basıb ki. Deyir, dedi ki, bu nədir böyle? Dedi ki, o tabutun içində olan mənəm. Mən bunu qoymuşam gözümün qabağında yadımdan çıxmasın. Dastanı var, danışaram, yemək üzü yiyin hələ. İmam sən zəvvarısız, yemək üzü yiyin. Yedi, deyir, bitirdi, yiyib bitirəndən sonra. Dedi, bunu danışmıza maraqlıdır. Deyir, mən çox pis adam idim. İndi də istəmirəm, yaxşı adamım, onda lap pis idi. Çox günahkar. Nə günahdır demirəm. Xeymələrdən yolum keçəndə, gəldim bir xeymədə çay içməyə. Mənə deyir ki, çıx, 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 bayra, çıx, çıx bura, biz buranı mundarırama. Ayıbdır, hörmətimiz, izzətimiz varsa, həmin burada nə işim var? Deyir, çox pis oldum, çox pis. Başı aşağı, çox xəcalət çəkdim mənə, cavan belə söz dedi. Ürəyim pis oldu, deyir. Getmək istəyəndə, aqsaqqal gəldi, deyir, oğlunun səhvini düzəltdi ki, yox, getmə, getmə, gəl bura, gəl bura, olmaz, getmə filan. Gördü ki, mən özümdə deyiləm, çox aqsaqqal adam idi. Mənə dedi ki, get 1-2 kilo qənd al, gətir bura. Adamlar özü gətirir axı insan. Deyir, nəsə səhv elədi, elə başa düşdü ki, ona gətirmişəm, o biri çadırda olan. Dedi ki, bu gətir, gətir. Da mən də ona demədim ki, o buna. Heç nə, dedim, yaxşı, verdim ona. Verdim ona, indi getdim deyir, yenə 2 kilogram qənd alın, 2 kilogram yadımda da qalan budur. Gətirəm bu birisinə, deyib burada mənim halım dəyişdi, yıxıldım, əməlli başda öldüm. Gördüm ruhum bədənimdən çıxdı. Ruhum bədənimdən çıxdı, əzab mələkləri gəlib mənə aparmağa. Hiss eləyirəm. Kliniki ölüm keçirdim, nə? Real deyir, görürəm bunu. Gəliblər məni aparmağa, özüm görürəm bədənim yerdədir, yuxarıdan baxıram, cəmaat toplanıb. Bunlar da deyir, hazırdır, hədislərdə də var, hazırdır, artıq yaxınlaşıblar. Gördüm, qorxunç vəziyyətdə gəlirlər, birdən gəldi bir nəfər, nurani ağa gəldi. Deyib, bunlar onu görən kimi dedilər, əssəlamu aleykə, ya Əbu Abdillah. Mələklər belədir, bu əzab mələkləri. Deyir, acıqlandı onlara, dedi, sən siz bunu niyə təhdid edirsiniz? Dedilər, ağa filan filan əməllərin sahibidir. Dedi, görmürsünüz ki, mənim xeyməmə qonaq gəlib? Görmürsünüz mənim çadırıma qonaq gəlib? Siz mənim qonağımla bu necə danışıqdır, necə rəftar? Bu mənim qonağım. Dedi, onu deyəndə mələklər sakitləşdi. Mən nigaran baxıram, gördüm günahlarımı gətirirlər. Günahlarımı gətirirlər, imam sən nə desə yaxşı? Dedi, gətirdiyi qəndin dənələri qədər savab yazın. Saydılar, hesabladılar, günahlarımı bir tərəzinin gözünə, qəndləri saydılar, qənd qədər savab gördülər çatmır. Deyir, imam özü də gətirdi, bir qədər qənd qoydu, dedi, bunu da hesablayın. Hesablayın, mən deyir, yuxuda xoşhal, imam dedi, qayıt, get, bu yolda ol. Qayıtdım, gəldim, deyir, ondan sonra mən divan olmuşam Hüseynə. Mən ondan sonra, deyir, günüm ərbəyin çadırlarının təşkilində keçir.